علي فصاحت علي بلاغت علي كرامت مولا. آهي خلقت دنيا ده همت ايلمسن نجوم ايجن افلاك زينت ايلمسن اجرتكم فيكون اشارة ايلمسن. الهي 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 خلقت دنيا ده همت ايلمسن نجوم ايجن افلاك زينت ايلمسن. سيزدن تاييديه استيجيم sizden cevap isteyeceğim. Kurban olum sizin bu ehsasat ki sarşar az şuurdi bu ehsasatlara. İlahi hilgeti dünyada himmet eylemsen. Nucumi aycuni aflauke zignet eylemsen. Khuda ecertikum feyekune işaret eylemsen. Hüseyin'i halgelemehde kıyamet eylemişsen. Çaş. Herkes isteği bunu bir de eşide. Bir tane uca ya Hüseyin. İlahi. Hilgeti dünyada himmet eylemişsen. Nucumi aycuni. افلاك زینت ایلمسن اگر چکن فیکونه اشارت ایلمسن حسین خلق لمکده لبیک یا حسین لبیک یا حسین لبیک یا حسین حسين يعني أنك تكون حاضرا في المعركة ولو كنت وحدك ولو تركك الناس واتحمك الناس وخذلك الناس. لبيك يا حسين لبيك يا حسين anda verse kurtardı. Canı Ebelfez. Büyük biliyem isteydin Kerbela'da olasan Ebelfez cümbedine bakıp İmam Hüseyin cümbedine bakıp Lebbeyk Hüseyin diyesen. Orada ne cür diyerdin burada o cür de. Koy ağa seni zevvar yazsın. Lebbeyke ya Hüseyin. ومسحت الدم والتراب عن وجهه وقالت له راضية محتسيبا بيض الله وجهك يا بني كما بيضت وجهي عند فاطمة الزهراء يوم القيامة. هذا يعني لبيك يا حسين لبيك يا حسين. Şahat.
هذا عداياني لبيك يا حسين. Ela bil ahir namazındı. Bela bu taasulada bunu denen ela bil ahir taasulundı. Labbeyke ya Ebel Fes. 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 تريدون ببغي وفساد لما تسعون بقتلي بلجاج وإناد ليس والله سوانا خلف بعد نبي فرض الله على طاعتنا كل إباد أنا مظلوم حسين. ولقد تحرن الله بطهر أبدية شرف الظاهر والباطن فينا أزلية جدنا أشرف من كل شريف وجواد أنا مظلوم حسين. Canımız sana kurban Ebi Abdullah. Ya Fatıma Hüseyin'ime kurbandı canımız. Ama deyip bahanedir pir o cevabımız. Çıksın o can ki seslemeye can Hüseyin'ime. Aksın o kan ki olmaya kurban Hüseyin'ime. Ey kaş olaydı kerb-i belada bu şiyeler. Her müşkülü ederdiler olsun Hüseyin'i ve her emre deydi gel sözü düşmezdi hiç yere aşık bütün bu millete ilan Hüseyin'i ve üç tane ben size bu güzel sözlerden okuyayım. Vahabiler deyip budice koyacıyor. Pıl haş diyecek. Yahudilerden de borç alacıyor. Belayın ki bu eşki Ebelfezi bu İranlıların yüreğinden çıkacak. Pıl haş diyecek deyip. Dayı burada bazı hesabı, mahfil hesabı yok. Kur'an'a and olsun. Bu bir tane sizin dilinizden bir sözdü, bir cevaptı olarak. Gerek bir cür buna ehsen diyesen. İnşallah beynel haremeyi nesas gidip çata. Hatmen de o cürdi. Ay Vehhabi bizi sen ne hesap eledin? Ehli eşkin başta Allah ile soldası var. Şiyenin hem mentiki, hem akli, hem ihsası var. Aşıkan sine çakın hazreti. Sen bize istesen pıl kaç diyesen Ebelfez aşkın gayemizden alasan anlamaysan. Avşina mehrim beli
aşina mehrim bel ya Zahra. Ya Zahra özün köməhli gələ. Hamımızın dilindən, tək-təkəzün dilindən. Aşina mehrim bəli, na aşina gəv verməriç. Aşina mehrim bəli, na aşina gəv verməriç. Biz Əbəl Fəzlin adın sim o təlaya verməriç. Yaradan canım sizə qurban. Da bir söz deyəməyəm. Aləmi can yaradan gör necə gövçək yaradıb. Yerləri, göyləri, ulduzları tək-tək yaradıb. Kolli xilqətdə Əbəl Fəzli Vəli tək yaradıb. Necə Abbas? Bir dənə simayı qodsusundan deyəcəyəm sizə. Bir ləhsə pərdə rəddola ağanı görəsən nə qiyamət olar. Ağa necədir? Necə Abbas ki başdan başa nazuk qəmzə gül vücudində hüveydadi viqar həmzə ucaqat qaməti ayət necə raz ur rəmzə cavanlar necə Abbas necə Abbas ayan isə Allahu Ekber ben bunu bir də deyəcəyəm necə Abbas Necə Abbas ki başdan başa nazuk qəmzə gül vücudində hüveydadi viqar həmzə ucaqat qaməti ayət necə raz ur rəmzə ya Allah Ərdəbil ola bu söz ola Necə Abbas əyan səruxi ənvərinik nə Züleyxa xod Yusifdə kəsər əllərini Ruhim belə molası var Şiyələrin həzrəti Abbası var Hansı quruhim belə molası var Şiyələrin həzrəti Abbası var Hansı quruhim belə molası var Şiyələrin həzrəti Abbası var Qurban olurum sizə Bir dənə də noha zəhmətim tamam Bəsdir mənə Laylay çalaq Əbəl Fəzə Özü də nənəsi Zəhranın diləyəcəm Mən feyzimi aldım sizə canım qurban. Atdan düşəndə yaralı səhqa Gəldi bəqidəm Həzrət-i Zəhra Başım dil xəstə Aldı diz üstə Dedi can bala Ey dil şikəstə Lay lay əbəl fəs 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 Ey canı canan Səqqayı ətşan Qanni gözü və Hüseynim qurban ol Tökülür əşkün Xalidi məşkün Ağuşi məcəl Olma pərişan Lay lay əbəl Hayır.
داستان یار بی دستان. آقا دردی اولانلار جلب حاجتی اولانلار کربلا استیانلار عاشقلارم بردا ای سر و بستان یار بی دستان. به به اصلا سس یوق ده ها قربان اولم سیزین باغلیغیزا. ای سر و بستان آقا یار بی دستان دوشن گل و وا آقلار نخلیستان سینه داغلاما آقا آقلاما سلما سار آلماز کانی جلیستان. لای لای ابل فز balanın yaralı başına bala sənə nənəm qurban bala bilmirəm nə işdi oğul ola qız ola imam ola hər məqam ola ürək dərdə gələndə deyər şaş nənəm burda olaydı. Belə baxdı bala əşrarə baxma kuffarə baxma فقط یار باق اغیار باق ما گوی سینم استه بلا باش آهیسته سینم ده زخمه مسمار باق ما لای لای bizim əzəmmət elərlər qurban olum əyaqlarıza qurban olum gözlərizə salam salam nəhri yalı nəhridən su içməyənə baba susuz susuz suyu görcək su içərdi ağam su içmədi salam نهری آلیب نهری دن سویش میانم به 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 حسین بالالارنی یاد نسالان آقاما جان بلفز بنا قیمت ورا سودان بیوش götürdü gördü Allah bir manzara var suda ne manzarası Parmağın gördü rüqəyə vır yaşq tərinə Bəh, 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 sizə canım qurban Bayaqdan görəydim burada nənələr belə sızıldı ilə Elə oxşama səsi gəlir Baba, vallahi hissat bu oxşamaya çatmaz Varmağın gördü, ay ağlamağa mad olanlar, ay tasuva günün gözət deyənlər, ay əbəl fəzə deməli səsin. Varmağın gördü, suda görə ya mənzəriyə bax, varmağın gördü rüqəyə, vırar əşkə tərinə, tap beyur çarə, vırıq əskərinin ləblərinə. Layla ya
bezdirsinlər. Qavrəcəyib qanaqları, qavrəcəyib qanaqları, hər yerə qavrə çəkdilər. Fatimənu hə başladı, köylərə qavrə çəkdilər. Fatimənu hə başladı, köylərə qavrə çəkdilər. Ya Hüseyn, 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 ya Hüseyn. Sinə bəyəm, əllərin uzatıyor ya Hüseyn, de da uşaqlıqdan deyibsən. Ya Hüseyn, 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 ya Hüseyn. Səsdür sahibə zaman, sinə zanan aləmi, qavrəli bəsizi ceyün, gəldi Hüseyn məhərrəmi. Verdi nişan mələklərə, Fatimə qanlı pərçəmi. Verdi nişan mələklərə, Fatimə qanlı pərçəmi. Ah ilə ərş-i əzəmu, ah ilə ərş-i əzəmu, Əkbərə qara çəkdilər, Əkbərə qara çəkdilər. Fatimə nohə başladı, köylərə qara Fatimə nohə başladı, köylərə qara çəkdilər. Ya Hüseyn, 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 ya Hüseyni az qalır sabah aşuradır. Qavna Hüseyni az qalır, əhl-i sətəm boyandır. Kufərə iyyəti gəlir, xeyməyə şahi yandır. Kufərə iyyəti gəlir, xeyməyə şahi yandır. Başları neziyə vıra, başları neziyə vıra, sinədə ah dolandır. Başları neziyə vıra, sinədə ah dolandır. Gör hamı kuyo bərzənə, yeksərə qarə çəkdilər. Ah o zamandan istədi, şimri kəsə Hüseyn başı. Ah o zamandan istədi, şimri kəsə Hüseyn başı. Təllidə Zeynəb ağladı. Çəllidə Zeynəb ağladı, səslədi dadə qardaşın, açdı Səkinə başını, açdı Səkinə başını, tökdü rüqəyə göz yaşın. Xeymə saray etrəti, Heydərə qarə çəkdilər. Fatimə nohə başladı, köylərə qarə çəkdilər. Ya Hüseyn, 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 ya Hüseyn. Labbeyk ya Hüseyn, labbeyk ya Hüseyn. يا حسين ان تكون انت وما
ریاست محترم رسانه ملی آی مهندس زرقامی تلفن امر لدی اونا بناهن جسارت می باشدار سوز لبیک یا حسین یعنی ان تدفع الام بولده هذه یقاتل و اذا استشهد و احتز رأسه و القی به الى امه و وضعته في حجرها و مسحت الدم و التراب عن وجهه و قالت له راضیه محتسبا بيض الله وجهك يا بني كما بيضت وجهي عند فاطمة الزهراء يوم القيامة هذا يعني لبيت يا حسين كل شريف وجواد أنا مظلوم